İki həftədən sonra tələblərə cavab verməyən avtomobillərlə taksi fəaliyyəti qadağan olunacaq. Sürücülər deyirlər ki, yeni tələblər onların işini çətinləşdirir. Bu sənət baxımından çətinlik çoxdur. Yəni elədir ki, o da sənəti topla-topla, yəni alınmır. Qanunu bir məsələn, dövlətin vergisini verək, gedə işləyək, gəlib sözdə qutarsın getsənə. Nə bilim, filan sənəti ver, filan sənəti ver, bu çox çətinlik yaradı bizə. Borc xas yerini yerlər də, başqa çarə yoxdur. Nə qədər? Ayın birindən sonra işləməyəsiniz, deyiləmi? Bu 2000 manat sərmə deyirlər. 2000 sərməyə kim işləyir? Mən günə 20 manat güclə pul qazanırım. 2000 sərməyə nərdən verir? Bəzi sürücülər verilən müddət ərzində köhnə avtomobilləri yenisi ilə əvəz etməyin çətin olduğunu deyirlər. Buna görə də onlar problemləri aradan qaldırmaq üçün vaxtın uzadılmasını istəyirlər. Yəni maşında il söhbəti olmasa, yəni biraz olsun, amma o dərəcədə də yox da. Bu sistemi bir balaca qabağa uzatsalar, bəlkə də inşallah cəmaat özün tarazlayar qiymətləri, ondan sonra maşınları dəyişməkdə vaxt apararlar, yəni köməkli olar. Cəmaata da təsir eləyir, cəmaatın hərəkət eləməyinə təsir eləyir, ictimai nəqliyyatda sıxılıq yaranır, hədsiz. Əlbəttə, taksi azalır, vətəndaş qalır yolda. Axşam gecə gələn bura baxır, hamı qalıb yolda. 30 saat aylıq üçün 30 manatdan taksi götürür, 10 pulun zülümlə verir, yaxşı təzəsini necə götürür versin? Təzə ondan da baha gəlir. Yerüstü Nəqliyyat Agentliyinin mətbuat katibi Tural Orucov bildirib ki, indiyə kimi 4000-dən çox taksi fəaliyyəti üçün icazə verilib. O, bu sahədə son vaxtlar müşahidə edilən qiymət artımına da münasibət bildirib. Qeyd edək ki, taksi minik avtomobilləri ilə daşıma qiyməti tələb və təklif əsasında müəyyən olunur. Hazırda qiymət fəaliyyət göstərən taksi operatorları tərəfindən rəqabət şəraitində formalaşır. Yeni qaydaların qüvvəyə minməsi ilə taksi xidməti sahəsi tənzimlənəcək və peşəkar əmək bazarı formalaşacaq. Bununla da peşəkar taksi sürücülərinin fəaliyyəti üçün mümbüt şərait yaranacaq. Qeyd edək ki, taksi xidməti ilə bağlı yeni qaydalar iyulun 1-dən qüvvəyə minəcək. Anar Əsədov, Samir Qasımov, Xəzər Xəbər.